Salam əziz izləyicilər, bu gün sizə İsmayıl rayonunun Cülyan kəndində yerləşən bir evimizi təqdim edirik. Evimizin belə gözəl, səliqəli, gül çiçəkli bir həyəti var. Buradan maşın saxlamaq üçün yer, manqal, samavar, şiş, hər cür ləvazimat var. Burada həmçinin yerlənçək. Burada böyük, geniş bir navesdir. Ev həmçinin İsmayıl rayonunda təbiətə, gəzməli, görməli yerlərə yaxın ərazidə yerləşir. İndi evin içərisini göstərəcəm. Evimiz ümumilikdə 4 yataq otağından və bir zaldan ibarətdir. Belə geniş bir zaldır. Zalda kondisioner də var. İndi isə yataq otaqlarını göstərəcəm. Burada bir ədəd yataq otağı. Evdə həmçinin LCD televizor, internet, hər cür şərait var. Ümumilikdə 10 nəfər tam rahatlıqla yerləşə bilər. Burası evin 4-cü və sonuncu yataq otağıdır. Burada evin mətbəxidir. Mətbəx mebellidir, gördüyünüz kimi. Hər cür qab-qacaq və hər cür ləvazimat var. İsti soyuq suyu, qaz işığı daimidir. Paltaryon, xaladelnik, hər cür avadanlıq da var. Burası evin sanitar qovşağıdır. Maraqlananlar bizimlə əlaqə saxlaya bilərlər.